Qarşıdakı illərdə asan xidmət mərkəzlərinə müraciət edən vətəndaşların heç bir sənəd təqdim etməsinə ehtiyac qalmayacaq. Bu, asan 2.0 konsepsiyasının tətbiqi ilə mümkün olacaq. Bunu Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev 2019-cu ilin yekunları ilə bağlı keçirilən mətbuat konfransında bildirib. Onun sözlərinə görə bu, qarşıdakı əsas hədəflərdən biridir. Bugün bilirsiniz, vətəndaşlarımız asana gəlir. Onlardan xidmət almaq üçün müxtəlif sənədlər tələb olunur və siz o sənədləri təqdim edirsiniz. Biz istəyirik ki, bu prosesi tamamilə elektronlaşdıraq, heç bir sənəd tələb olmadan vətəndaşlarımıza xidmət göstərilsin. Və biz istəyirik ki, MyGov vasitəsilə xidmətlərin mütləq əksəriyyətini, xüsusilə də vətəndaşlarımızın mütəmadə aldığı xidmətləri tam elektronlaşdıraq, ümumiyyətlə elektron xidmət, proaktiv xidmətlər alsınlar. Yəni, vətəndaşın müraciətini gözləmədən ona tələb olunan xidməti, zəruri olan xidməti dövlət qurumu göstərə bilsin. Bu, kifayət qədər ciddi bir layihədir və biz bu ildən başlayacaq bu konsepsiyanın icrasına. Əlbəttə, daha optimist olaraq fikirləşir, bu ilin sonuna qədər biz bunu yekunlaşdıra bilək. Amma bu il olmasa da gələn ilə biz tamamilə bu prosesə keçid edəcəyik. 2019-cu il ərzində asan xidmətə 9 milyondan çox müraciət daxil olub. Asan xidmətin fəaliyyət göstərdiyi 7 il ərzində isə 6 milyon 500 mindən çox vətəndaşdan 35 milyondan çox müraciət qeydə alınıb. Bu isə hər vətəndaşın ən azı 5 dəfə asan xidmətə müraciət etməsi deməkdir. Ən çox müraciət olunan xidmətlər də açıqlanıb. Ən çox asan xidmətdə şəxsiyyət vəsiqəsi verilibdir. Ötən ilə nisbətən, 18-ci ilə nisbətən 50% şəxsiyyət vəsiqələrinin verilməsində artım var. İkinci yerdə notariat xidmətləridir, daha sonra ümumi vətəndaş pasportlarıdır, vətəndaşlıq vəziyyəti haqlarının qeydiyyatıdır, miqrasiya xidmətidir və bu üzrə bütün xidmətlər üzrə artım var. Fikir versəniz, lisensiyaların verilməsində isə 18% azalma olubdur. Bunun da səbəbi odur ki, İqtisadiyyat Nazirliyi və Asan Xidmət tərəfindən Cənab Prezidentin tapşırığına uyğun olaraq lisensiyalar tamamilə elektronlaşdırılıbdır və elektron lisensiya portalı vasitəsilə sahibkarlara verilir. Ülvi Mehdiyev deyib ki, asan xidmət ölkəyə gələn turistlərin işini də asanlaşdırıb. Belə ki, asan viza sistemi sayəsində viza almaq proseduruna sərf olunan vaxt dəfələrlə azalıb. 95 ölkəyə, deməli, ölkə vətəndaşlarına elektron qaydada viza verilir və ümumilikdə 1 milyon 877 min viza verilib ki, onların 929 mini 2019-cu ildə verilib. Ötən ilə nisbətən 37% vizaların verilməsində artım olub və asan vizanın ümumiyyətlə fəaliyyətə başlaması ölkəyə turizm axının stimullaşdıran əsas səbəblərdən biri olmuşdur. Bu il 6 asan xidmət və 1 asan kommunal mərkəzinin açılması gözlənilir. Bunlar Tovuz, Balakən, Kürdəmir, Ağcabədi rayonlarında və Bakıda olacaq. Ülvi Mehdiyev tək diaspora layihəsi barədə də danışıb. Bildirib ki, əsas məqsəd xaricdə tanınmış şirkətlərdə çalışan azərbaycanlı kadrların Azərbaycandakı startapçılara dəstək olmasıdır. San Francisco bu sahədə bir hub rolunu oynayır, mərkəz rolunu oynayır startup sahəsində və biz orada Azərbaycanın innovasiya evinin, yəni İndolandin orada innovasiya evinin açılışı olacaqdır bu yaxın müddət ərzində. Burada İndoland-də bu qeyd etdiyim o proqramdan deməli keçmiş akselerasiya proqramını bitirmiş uğurlu startupları biz həmin San Francisco-ya artıq aparacağıq və orada innovasiya evində, yəni artıq nəhəng şirkətlərə, nəhəng venture fondlara, startupları maliyyələşdirən, investisiya fondlarına çıxış imkanları olacaqdır. Bu məqsədlə San Francisco və Berlində təşəbbüs qrupları yaradılıb. Ülvi Mehdiyev deyib ki, əsas fəaliyyət hədəflərindən biri beynəlxalq arenada asan xidmətin təbliğatını artırmaq və daha çox ölkəyə ixrac etməkdir. Bu istiqamətdə 13 ölkə ilə ciddi işlər görülür. Bu il ərzində bəzi ölkələrdə asan xidmət mərkəzlərinin açılışı olacaq.